Xoş gördük dəyərli izləyicilər. Yeni məhsullarımız var. Bunlardan birincisi bu videoda gördüyünüz metal başlıqlı fırçalardır. Çox sərt materialı var. Pas və yaxud hər hansı bir getməyən ləkələri təmizləmək üçün çox gözəl, ideal məhsuldur. Qiyməti 1 manatdır. Sonra fırçaların bu cür nazik variantını gətirmişik. Bunlar da əl keçməyən yerlərdə istifadəyə yararlıdır. Qiyməti 50 qəpikdir sadəcə olaraq. Və bu sabunlar çox soruşulurdu mağazamızda. Ağarcı sabunlar. Bunların da qiyməti 1 manatdır. İstər ayaqqabıda, istər getməyən ləkələrdə istifadə edə bilərsiniz. Hər hansısa bir şeydə qiyməti sadəcə olaraq 1 manatdır mağazamızda. Və bu silikon xəmir üçün kovriklərin qiymətini endirdik. Bunların bizdə sadəcə olaraq bir ölçüsü qalıb. 40-ın 50 olan ölçü, bu da böyük ölçüdür. Qiyməti 2 manat 50 qəpik sadəcə olaraq. Və bir dəfəlik çay torbalarımız yenidən satışdadır. Videoda gördüyünüz kimi çox ideal məhsuldur bu da. İçərisinə çayı doldurub ağzını bağlayırsınız, rahatlıqla çayı dəmləyə bilərsiniz. Həmçinin xatırladım ki, bunu moykanın su gedən yerinə də taxa bilirsiniz. Zibil falan olduqda onu atmaq daha rahat olur deyə. Bunun da 100 ədədlik paçkasının qiyməti sadəcə olaraq 1 manatdır mağazamızda buyurub əldə edə bilərsiniz. Mağazamızın ünvanı yuxarıda, səhifənin yuxarısında sabitlənmiş videolarda var. Baxıb mağazamıza yaxınlaşa bilərsiniz. Və sonda asılqanlar, şəffaf asılqanlarımız yenidən satışdadır. Bu da arxası yapışqandır. Soyub istədiyiniz yerə yapışdıra bilərsiniz. Keyfiyyəti də çox yaxşıdır, möhkəm yapışır. Bunun da qiyməti sadəcə olaraq 1 manat.